Vaxtınız xeyir olsun bir daha, dəyərli izləyicilər. İşgüzar səhərin ikinci saatını təqdim edirik. Rusiya-Ukrayna müharibəsi onun dünya iqtisadiyyatına təsirləri əsas danışacağımız məsələlərdən olacaq. Qısa olaraq, hamı istərdik isə anonslardan bu və digər məlumatları çatdıraq. Birləşmiş Ştatlar Rusiyadan neft və qaz idxalını dayandırdı və Birləşmiş Ştatların özündə kəskin bir yanacaq böhranı yaşanmağa başladı. Bu hara kim davam edəcək və Rusiyaya alternativ hansı ölkə ola bilər? Bu barədə müzakirəmiz olacaq. Rusiyaya qarşı sanksiyalar Azərbaycan üçün hansı yeni ticarət imkanları yaradır? İranla hansı sahələr üzrə yeni iqtisadi əməkdaşlıqlar qurmaq mümkündür? Bu istiqamətdə də danışacağıq. Və yeri gəlmişən ölkəmizdə dumanlı və qeyri-sabit hava şəraiti müşahidə olunacaq. Nə vaxt kimi davam edəcək? Proqnozlar da biz diqqətinizə çatdıracaq. Belə dəyərli izləyicilərimiz, anonsları təqdim etdik. İndi isə bəzi yeni xəbərlər var, onları diqqətinizə çatdıracaq. Rusiya Xarici İşlər Nazirliyi Antalya Diplomatiya Forumu çərçivəsində Nazir Sergey Lavrovla Ukraynalı həmkarının görüşünü təsdiqləyib və bu barədə Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova deyib. Onun sözlərinə görə Kiyev də bunu təsdiqləyib və təşəbbüskar tərəfin Türkiyə olduğunu xatırladan Zaxarova bildirib ki, görüş martın 9-unda reallaşacaq. Deməli, martın 9-unda artıq görüş keçiriləcək və Rusiya Xarici İşlər Naziri ilə əlbəttə ki, Klebanın görüşü artıq təsdiqini tapıb. Ukrayna Müdafiə Nazirliyi müharibənin 14-cü günü ilə bağlı bəzi məlumatları açıqlayıb, nələr baş verdi, cəbhədə vəziyyət necədir, bununla bağlı qısa olaraq istəyir biz sizə məlumatları təqdim edək. Elə Nazirliyin Facebook səhifəsində açıqlamalar var, bildirilib ki, müdafiə qüvvələri paytaxt Kiyev şəhərinə Rusiya qoşunlarını artıq geri oturdur. Qeyd olunub ki, cənub istiqamətində müdafiə qruplarının Ukrayna milli sərhədini, dəniz sahillərini, hava limanlarını, vacib infrastrukturlarının müdafiəsi davam edir və əsasən döyüşlər Donetsk, Luqansk bu istiqamətlərdə gedir. Cənub istiqamətindən daha çox Rus qoşunları hücuma keçiblər. Çerniqov vilayətində də gərgin döyüşlər gedir və bu barədə biz bayaq məlumatı sizə ekspertlə çatdırdıq. Ermənistanın baş naziri Nikol Paşinyan isə Fransa işgüzar səfərə gedib və bu barədə Sputnik Armeniya yazır. Qeyd olunur ki, hökumət başçısı Parisdə ambisiyalar Ermənistan-Fransa forumunda iştirak eləyəcək və eyni zamanda iki ölkənin hökumət üzvləri müxtəlif sahələrdə əməkdaşlığın inkişafı və genişləndirilməsi məsələlərini müzakirə eləyəcəklər. Paşinyanın səfərdə Xarici İşlər Naziri Ararat Mirzayan, Səhiyyə Naziri Anahit Avenisyan, Ərazi İdarə Etmə və İnfrastruktur Naziri Gnil Sanisyan və digər rəsmi şəxslər də müşayiət eləyirlər. Keçən gün Amerika Birləşmiş Ştatları Prezidenti Joe Biden'dan bir qərar gəldi. Biraz əvvəl qısa olaraq təqdim etdiyimiz kimi artıq Rusiyadan neft, qaz, kömür və digər enerji daşıyıcıları məhsulları alınmayacaq. Bu qərar dünyaya Rusiya və eyni zamanda Birləşmiş Ştatların özünə necə təsir göstərəcək? Elə bununla bağlı Prezident Joe Biden'ın açıqlaması var. Gəlin, onu da sizin diqqətinizə çatdıraq. Amerika Birləşmiş Ştatları Rusiya iqtisadiyyatının əsas arteriyasını hədəf alır. Biz Rusiyadan bütün neft, qaz və enerji idxalına qadağa qoyuruq. Bu, o deməkdir ki, Rusiya nefti artıq limanlarımıza daxil ola bilməyəcək və Amerika xalqı Putinin döyüş maşınına daha bir güclü zərbə vuracaq. Bu, kongresdə və inanıram ki, ölkədə güclü iki partiyalı dəstəyi olan bir addımdır. Amerikalılar Ukrayna xalqını dəstəkləmək üçün toplaşdılar və Putinin müharibəsinin subsidiyalaşdırılmasında iştirak etməyəcəyimizi açıq şəkildə bildirdilər. Biz bu qərarı dünyada, xüsusən də Avropadakı müttəfiqlərimiz və tərəfdaşlarımızla sıx məsləhətləşmələrdən sonra qəbul etdik. Düzdür, qərar Amerika Birləşmiş Ştatlarının özünə zərbə vuracaq. Lakin Vaşinqton bu addımı atmalı idi. Bir məqamı xüsusilə vurgulamaq istərdim. Putin bir şəhəri tuta bilər, amma heç vaxt Ukraynanı ələ keçirə bilməz. Bəli, elə Joe Biden özü də söylədi ki, əslində bu Birləşmiş Ştatlara da öz təsirini göstərəcək, amma indiki mərhələdə bu məhdudiyyət qoyulmalıydı. Bir daha qeyd eləyək ki, Rusiyadan bütün neft, qaz və enerji məhsullarının idxalına Joe Biden öz açıqlaması ilə qadağa qoyulduğunu söylədi. Elə bu qərardan sonra dünya birjalarında, qlobal bazarlarda bir kəskin enişlər müşahidə olundu. Neftin qiyməti isə yüksəlməyə doğru davam edir və Birləşmiş Ştatlarda son məlumata əsasən artıq benzin böhranı yaşanır və benzin qiyməti tarixi maksimumlara kimi yüksəlib. 4 dollar 20 sent civarında artıq yanacaq satılır bir qalon üzrə.
Dünya bazarında Azerlight markalı Azerbaycan neftinin bir barelinin qiyməti də 5,7% artıb və artıq 136 dollara yaxınlaşır və dünən Brent markalı neftin bir bareli 131 dollardan baha olub. Bir dəqiqə edirlik ki, Azərbaycanın bu ilki büdcəsi də 50 dollardan hesablanıb, amma indiki mərhələdə artıq 136 dolları da biz görürük. Bir sözlə, bu qərar Joe Biden'in qərarı haqqında danışacaq. Neft bazarına necə təsir göstərəcək? Rusiya sanksiyaları fonunda Rusiya iqtisadiyyatını hansı nəticələr gözləyə bilər? Bu istiqamətdə geniş şəkildə müzakirəmiz olacaq. İqtisadçı Profesör Elşad Məmmədov bu barədə danışmaq istəyərdi. Elşad Məmmədov, salam. Hər vaxtınız salam. Hər vaxtınız xeyir. Elşad Məhəm, artıq üçün olaraq Joe Biden biraz əvvəl sinxronu da təqdim elədi. Bu, Amerika Birləşmiş Ştatları iqtisadiyyatına ciddi təsir, ziyan vuracağını dedi. Ümumilikdə Rusiya neftinin Birləşmiş Ştatlara satışının qarşısını alınması sizcə dünya bazarlarında bundan sonra o trendlərə necə təsir göstərə biləcək? Dünya bazarlarında təlatüm davam edir və edəcək də. Amma mənə gəlir ki, Amerika Birləşmiş Ştatlarının bu qərarı iqtisadi qərardan daha çox siyasi qərar kimi dəyərləndirilməlidir. Belə ki, nə Amerika Birləşmiş Ştatları üçün ümumi həcmi götürdükdə Rusiyadan idxal olunan neftin həcmi kritik deyil, nə də Rusiya üçün Amerika Birləşmiş Ştatları bazarı kritik dərəcədə önəm kəsb etmir. Hər iki tərəfin biz yəni bu istiqamətdəki oturuşmuş dayanıqlı mövqelərinə nəzər salsaq, bu təqribən 10%-ə yaxın bir bazardır. Əgər biz, misal üçün, Rusiya ixracatına nəzər salsaq, görərik ki, hətta bütün neft məhsulları ilə bir yerdə belə bu kritik rəqəmlər təşkil etmir. Amma burada bir məqam da ondan ibarətdir ki, niyə təşkil etmir? Ona görə ki, bir tərəfdən bugün onsuz da yəni, söhbət burada əsasən neftdən gedir, qaz nöqteyi nəzərdən Amerika bazarının heç demək olar ki, böyük önəmi yoxdur. Amma neftdən və neft məhsullarından söhbət gedirsə, aydın məsələdir ki, neft üzrə də bugün dünya bazarlarında böyük tələbat var və Rusiya üçün Asiya sakit okean bölgəsinə, yəni o bölgədə yerləşən ölkələrə, digər ölkələrə bu axınları istiqamətləndirmək logistik nöqteyi nəzərdən bir qədər vaxt tələb etsə də, bir qədər şeylər tələb etsə də ciddi problem yaratmayacaq. Və mən hesab edirəm ki, Amerika Birləşmiş Ştatlarında da bunu bilirlər. Digər tərəfdən sözsüz ki, artıq elə Biden özünü də qeyd etdiyi kimi Amerikanın özündə bu benzinin və digər neft məhsullarının qiymətinin artımını şərtləndirəcək. Bu problemlər Amerika özü üçün də olacaq. Amma burada mənim fikrimcə əsas maraqlı məqam ondan ibarətdir ki, Rusiyadan Amerika Birləşmiş Ştatlarına neftin ağır növ brendi, yəni Urals ixrac edilirdi. Və indi burada bir problem yarana bilər. Çünki Amerika Birləşmiş Ştatlarının daxili istehsalı neftin yüngül növləri ilə bağlı idi və daim Amerikada məhz ağır növlərə tələb kifayət qədər çox idi. Əgər Amerika Birləşmiş Ştatlarının neft zavodlarının bir hissəsi Kanada hesabına o nefti idxal edə bilirsə, digər istiqamətində problemlər yaşanırdı və indi belə olan halda əgər Rusiyanın ağır neftindən, imtinadan söhbət gedirsə, burada elə də çox alternativ yoxdur. Amerika Birləşmiş Ştatları ya Venezuela-ya üst tutmalıdır, ya da İrana. Məlumdur ki, bu hər iki dövlətlə Vaşinqtonun münasibətləri kifayət qədər gərgindir və ona görə də müəyyən sürprizlər gözlənilə bilər. Ya Maduro-ya müraciət etməli olacaq, Amerika Birləşmiş Ştatları belə çıxır ki, və yaxud da Tehrana. Ona görə burada da bir sıra sürprizləri gözləmək olar. Amma bütövlükdə mən hesab edirəm ki, nə Rusiya, nə Amerika Birləşmiş Ştatları üçün bu qərar kritik olmayacaq və biz bir daha Biden administrasiyasının bax, bu siyasi reaksiyasının şahidi oluruq. Bu Amerika cəmiyyətində, bütövlükdə, qərbdə belə bir fon yaradır ki, Rusiya ilə biz
kəskin danışmağa davam edirik, cəhənnəmdən olan sanksiyaları davam edirik, Rusiyanı köktürürük vs. Amma reallıqda biz bunun şahidi oluruq ki, bunun kritik təsiri ola bilməz. Çünki ən azından son bir il ərzində 3 dəfə neftin qiyməti artıb. Hətta Rusiya ümumiyyətlə, bax bu Amerika Birləşmiş Ştatlarının ixrac etdiyi nefti heç ara ixrac etməsə belə, yenə də valyuta daxil olmaları nöqteyi nəzərdən qiymət artımı hesabına rahatlıqla hətta bu 10% ixracatını azaldaraq belə Rusiya öz neft ixracatından əldə etdiyi valyuta daxil olmalarını, yəni bu itkiləri kompensasiya edə bilər. Eşad bəy, qısa şəkildə bir sualıma da cavab verməyinizi xahiş eləyəcəm. Kongresdə çıxışı zamanı Joe Biden rubla da toxundu və qeyd elədi ki, bugün rubl Amerika Birləşmiş sentindən daha aşağıdır və bu da əlbəttə ki, Qərbin tətbiq elədiyi sanksiyaların nəticəsidir və söylədi ki, şirkətlər artıq sürətli şəkildə Rusiya bazarını tərk eləyirlər. Biz bu səhər saatlarında elə McDonald's şirkətinin, Coca-Cola və digər şirkətlərin də bazarı tərk elədiyinin şahidi olduq və Joe Biden də qeyd elədi ki, artıq dünyanın ən qeyri-sabit valyutasına çevrilib rubl. Bu səbəbdən də Rusiya ciddi itkilərlə qarşı-qarşıya olacaq. Sizin fikriniz nədən ibarətdir? Bəli, Rusiya valyutası volatillik yaşayır, amma bunun əsas səbəbi heç də Rusiyanın xarici ticarəti ilə bağlı, saldo ilə bağlı deyil. Rusiyada çox kəskin xarici ticarətdə profisit var. Yəni, Rusiyanın ixracatı 21-ci ilin yekunlarına görə idxalı 200 milyard dollar üstəliyir. Yəni, Rusiyanın xarici ticarətində çox dayanıqlı müsbət saldo var. Və mən hesab edirəm ki, bu sanksiyalardan sonra hətta biz bu saldonun, müsbət saldonun artımını gözləyə bilərik. Ona görə də Rusiyada əsas problem kapital hərəkəti ilə bağlı idi. Frans sərhəd kapital hərəkətinin effektiv idarə olunmaması ona gətirib çıxardırdı ki, Rusiya valyutasında qeyri-müəyyənlik vardı. İndi Rusiya hökuməti və Mərkəzi Bankı istəsə də istəməsə də məcburdur artıq və bunu tətbiq edir trans sərhəd kapital hərəkətinin nəzarətini və biz görürük ki, artıq müvafiq qərarlar da var. Büdcə qaydasından imtina olundu, ixracdan əldə olunan valyutanın 80%-nin mütləq satışı qaydası tətbiq olmağa başladı, Rusiyadan kapital axınının bütövlükdə qarşılanmağa başladı, xarici aktivlərin Rusiyada faktiki olaraq millileşdirilməsi söhbəti gedir. Sizin o qeyd etdiyiniz McDonald's-da digər brendlərdir. Onların millileşməsi söhbəti bugün reallaşır. Patentlər üzrə ödənişlərdən imtinaya gedir Rusiya. Bütün bunlar ona səbəb olacaq ki, kapital Rusiyada cəmləşəcək və əgər Rusiya kapital axınının qarşısını ala bilsə, mən hesab edirəm ki, daha uzun müddətli perspektivdə Rusiya valyutasının, rublun hətta əvvəlkindən daha möhkəm olmasının bir şahidi ola bilərik. Çünki bir daha qeyd etmək istəyirəm. Fundamental amil xarici ticarətdir ki, Rusiyada xarici ticarətdə müsbət saldo dayanıqlı şəkildə mövcud. Minnətdarlığımızı bildirir Elşad bəy və bir daha qeyd eləyək ki, Joe Biden açıqlama verib ki, Kongresdə çıxışı zamanı Rusiyada neft və əlbəttə ki, ümumilikdə enerji məhsullarının idxalına qadağa qoyulacaq, bununla da daha bir zərbə vurulacaq. Elə yer gəlmişə Elşad Məmmədə bir məsələyə də toxundu. Artıq Birləşmiş Ştatlar Maduro'ya müraciət eləyəcək. Bu müraciət bir neçə gün öncə artıq baş tutdu və bir neçə ildən sonra ilk dəfə olaraq Birləşmiş Ştatlar Venezuela'dan neft almaq barədə müzakirələr aparıblar. Növbəti alternativ variant İrandır. İran bu bazar doldura biləcəkmi? Yəqin biraz sonra bu barədə iqtisadçımızla danışacaq. Bəli, biraz kiçik fasilə eləyəcəyik, yəni digər mövzu ətrafında danışacaq, daha sonra bu mövzu ətrafında da geniş müzakirəmiz olacaq. İran alternativ ola bilərmi və yaxud da bu istiqamətdə münasibətlər istiləşə bilərmi? Uzun illər Birləşmiş Ştatlar və İran münasibətlərinin davamlı şəkildə qalxıb indiyini müşahidə etmişik. Bəzən mənfi, bəzən müsbət, amma daha çox mənfi istiqamətdə olub. Görək bu qərarlar buna təsir göstərəcəkmi? Ondan öncə isə hava haqqında məlumatı öyrənmək istəyirik. Əlbəttə ki, ölkəmizdə qeyri-sabit hava şəraitinin müşahidə olunacağı ilə bağlı bəzi məlumatlar əldə etmişdik. Elə təklif eləyərdim ki, əməkdaşımız Leyla Rəhimli bizə son məlumatları versin. Leyla, hər vaxtın xeyir olsun. Salamlayırıq səni. Salam, Leyla.
Hər vaxtınız xeyir Rəsim və Çınarə. Bəli, artıq ölkə ərazisində bayram günləri qeyd olunduğuna görə qeyri iş günləri idi. Bugün artıq iş günüdür və hər kəs işə gedir. Havanın da bir qədər soyuq olduğunu müşahidə edirik və bundan əlavə olaraq artıq ötən gündən etibarən xəbərdarlıqlar da var idi. Bəli, sizin də elə qeyd etdiyiniz kimi qeyri sabit hava şəraiti ilə bağlı. Hazırda da elə şimal qərb küləyi əsir. Havanın temperaturu isə təxminən 8 dərəcədir. Amma istəyərdim ki, ətraflı məlumatı bizə Gülşad Məmmədova versin. Gülşad xanım, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Və çox doğru qeyd elədik. İkinci 10 günlükdə axır ölkə ərazisində hava şəraitinin dəyişəcəyi gözlənilir. Birinci 10 günlüyə nisbətən hava şəraiti qeyri-sabit keçəcək. Ara bir yağıntılı olacaq, temperatur rejimi isə bir qədər aşağı olacaq. Və Bakı və Şirvan yarımadasında bugün əsasən yağmursuz hava şəraiti müşahidə olunsa da, lakin gecəyə doğru bəzi yerlərdə yağış yağacağı ehtimal olunur. Bugün ara bir güclənən şimal qərb küləyi əsəcək və 11-inə onunla keçən gecə paytaxtda gecə saatlarında yağış yağacaq, onun gün ərzində sizdən yağmur hava şəraiti müşahidə olunacaq. Bölgələrdə də bugün axşam, yəni 9-u axşam şimal və qərb rayonlarına başlayaraq ölkə ərazisində hava şəraiti dəyişəcək. 13-ünə dək ara bir yağıntılı olacaq, dağlı və dağətəyi rayonlarda isə qar yağacaq. Və havanın temperaturu bu günlərlə müqayisə tədricən 5-8 dərəcə aşağı enəcək. Və gözlənilən yağıntılı hava şəraitlərinə qədər çaylarda soluğun artacağı da ehtimal olunur. Təşəkkür edirik Gülşad xanım, çox sağ olun. Bəli, Rəsim və Çınara bir daha qeyd eləyək ki, ölkə ərazisində qeyri-sabit hava şəraiti davam edəcək. Elə tamaşaçılarımızın da nəzərinə çatdıraq ki, bu havaya aldanıb nazik geyinməsinlər. Bizdən bu qədər. Təşəkkürümüzü bildiririk, Leyla, sənə minnətdarıq son məlumatları çatdırdığın üçün. Sən də söylədiyin kimi havaya aldanmaq lazım deyil və isti geyinməliyik. Martda adətən belə hava müşahidə olunur. Dəyərli izləyicilərimiz, az öncə anonsunu etdiyimiz kimi digər istiqamətə keçirik və vurguladığımız kimi bugün Birləşmiş Ştatlar alternativ axtarışında olacaq. Az öncə iqtisadçımız söylədi ki, bu ya Venezuela ola bilər, ya da İran ola bilər. Amma belə halda da nəzərə almalıyıq ki, hər iki ölkə ilə münasibətləri Birləşmiş Ştatların bir o qədər də isti deyil. Bəs hansı addımlar atılacaq və alternativ yollar nələrdən ibarətdir, bununla bağlı danışacağıq. Elə istərdik, bütün bunlarla bağlı biz müzakirələri iqtisadçılığa aparaq. Eyyub Kərimli hal-hazırda bizim qonağımızdır. Buyurun, Eyyub bəy. Xoş gördük. Hər vaxtınız xeyir olsun, xoş gördük sizə. Eyyub bəy, biraz əvvəl iqtisadçı biraz fərqli fikirlərlə, öz münasibətini bildirdi. Rusiya iqtisadiyyatı əslində bütün bu sanksiyaları tab gətirə biləcək, amma Birləşmiş Ştatlar variantlar axtarır, alternativlər. Bunlardan biri də İrandır. Sizcə İran nə dərəcədə bu rolu oynaya biləcək? Bildiyimiz kimi İran dəfələrlə embargoya məruz qalıbdır və sonuncu embargo 2017-ci ildə İrana tətbiq edilibdir. Bu ondan öncə də 2011-də, 2014-də SWIFT-dən ayrılma və onun neft və qaz sənayesinə zərbə olaraq ticarətdən imtina edilmişdi. Hesab edirəm ki, hazırda praktika onu göstərdi ki, Rusiya tətbiq edilən embargo Avropanı və Amerikanı alternativ enerji mənbələrinin axtarılmasına sövq edir və əvvəlki prinsipiallıqdan və əvvəlki siyasətdən fərqli olaraq daha da dövriyəyə əvvəlcədən iqtisadi əlaqələrə məhdudiyyət qoymuş ölkələrin daxil edilməsi nəzərdə tutul və Venezuela bulunan bilindiyi kimi birinci nümunə idi və hesab edirəm ki, siyasi qərardan asılı olaraq İranın iqtisadiyyatı dövrəyə qayıda bilər və bu əlbəttə ki, həm Avropada və Amerika üçün də əhəmiyyətli dərəcədə neftin və qazın qiymətinə azalmasına təsir göstərə bilər. Çünki İranın dünyada bildiyiniz kimi qaz istehsalı üzrə 3-cü yer, neft istehsalı üzrə 7-ci yerdə yer tutmuşdur. Az öncə iqtisadçının söylədiyi kimi Birləşmiş Ştatların siz də vurguladınız. Hazırda iki alternativ var, Venezuela və İrandır. Hər ikisi ilə də münasibətlərində müəyyən dalğalanmalar müşahidə olunur və indiki mərhələdə belə hesab edirlər ki, elə sizin də vurguladığınız kimi əsas istiqamət İran olacaq. Əgər İran və Birləşmiş Ştatlar öz münasibətlərini müəyyən mənada yaxşılaşdırarsa bu istiqamətdə nəticələr necə ola bilər Rusiya üçün də? Hesab edirəm ki, bayaq məndən öncə də iqtisadçılarımız qeyd elədi. Rusiyanın alternativləri var
Rusya öz belə deyək enerji resurslarını cənub və şərq istiqamətində, yəni sakit okean hövzəsi istiqamətində və Hind okean hövzəsi istiqamətində olan ölkələrə yönəldə biləcəkdir. Lakin burada əsasən mən hesab edirəm ki, əgər İran iqtisadiyyatı dövrəyə qayıtsa, burada əsasən bir tranzit ölkəsi kimi Respublikamızın iqtisadiyyatına bir əhəmiyyətli təsirləri olacaq. Belə ki, İranın Avropa, həmçinin onu da qeyd etdiyimiz üçün bildiyimiz ki, İran hazırda Avropa ən yaxın ölkələrdən biridir və bu tranzit nəqliyyat qiymətlərinə əlbəttə ki, öz təsirini göstərəcək. Çünki həmçinin burada digər məsələ olan Rusiyadan kəsilən o qaz və enerji resurslarının alternativi bərpa etmək üçün vaxt tələb olunur. Yəni, belə deyək, bir müddət vaxt tələb olunacaq bunun nəqliyyat xəstləri və həmçinin bunun belə deyək, çatdırılma imkanlarını genişləndirməsi üçün. Bunun üçün İran çox gözəl bir alternativdir və İran Avropaya da yaxındır. Əlbəttə ki, bu Rusiya belə deyək, işçilərini bərpa etmək üçün əlavə imkanlar yarada bilər. Birləşmiş Ştatların kifayət qədər özündə neft ehtiyatları var, elə onların Energetika Nazirliyinin məlumatı əsasən ehtiyatlarda artıb və qonşu ölkələrində də neft hasil olunur, yəni Venezuela'dan bu nefti ala biləcək. Qaldı Avropanın problemini kim həll edəcək? Yeri gəlmişən elə Almanya Bidenin Rusiya neftinə qadağa ilə bağlı fikirlərini tənqid elədi. Yalnız Britaniya belə deyək, Bideni dəstəklədi. Belə olan halda bundan sonra İran-Avropa münasibətlərini siz necə görürsünüz? Ümumiyyətlə, bu embargo hazırda İrana tətbiq edilmiş embargodan belə deyək, İran-Avropa münasibətləri bir o qədər də xəlləl görməmiş. Yəni, hər hansı qeyri-rəsmi müəyyən istiqamətlər üzrə Avropa ölkələri ilə İranın müəyyən Avropanın müəyyən ölkələrlə İranın iqtisadi əlaqələri davam etməkdə idi. Əlbəttə ki, hesab edirəm, Amerika qeyd etdiyiniz kimi Venezuela'dan müəyyən resurslar cəlb etməklə Avropaya da daha yaxın olan İrandan cəlb etmək daha müsbət şərait yaradardı və bu da həmçinin İranın və Avropanın iqtisadi əlaqələrini əlbəttə daha yüksək səviyyə qaldırmağa yol açacaq. Çünki hazırda İran rəsmilərinin də söylədiyi və belə deyə, verdiyi pozitiv mesajlar onu deməyə hardasa əsas verir ki, bu ilişkilər, bu iqtisadi əlaqələrin belə deyə, daha da genişləndirilməsi və inkişaf edilməsi nəzərdə tutulur. Azərbaycan və İran münasibətlərinə də əlbəttə ki, bütün bu proseslər təsir göstərəcək və elə bugün və sabah ərzində dövlət İran və Azərbaycan dövlət komissiyalarının iclası keçiriləcək. Bu çərçivədə bir sıra məsələlər, xüsusilə də ticarət əlaqələri müzakirəyə çıxarılacaq. Baş verən proseslərin İran-Azərbaycan münasibətlərinə təsiri nədən ibarət ola bilər? Ümumiyyətlə qeyd etmək istəyirəm ki, hazırda Azərbaycanla İran arasında olan ticari dövriyyəsi 400 milyon dollara yaxınlaşır. Lakin bu 2018 və 2019-cu ildə olan dövriyyədən azdır. Çünki onda hardasa 10-12% azdır. Bildiyiniz kimi 2020-ci ildə ümumiyyətlə yəni pandemiyə ilə əlaqədar bu aşağı düşmüşdü. Lakin hazırda bildiyiniz kimi İran-Azərbaycan əlaqələrinin 30 illiyi münasibəti ilə müəyyən tədbirlər çərçivəsində İran rəsmilərinin qeyd etdiyi kimi və bizim səfirin Ərdəbildə də bu yaxınlarda mən dinlədim çıxışını. Yaxın 2 ildə İran-Azərbaycan iqtisadi münasibətlərini dövriyyənin 1 milyard dollara qaldırılması belə deyə, hədəflənibdir. Bu da əlbəttə bu 2 dəfədən çox belə deyə, bir məbləğdir. Və hesab edirəm ki, Azərbaycanın burada əsasən tranzit və vasitəçi imkanlar daha da genişlənəcək ki, burada da çünki İranın Avropa çıxışı belə deyə, ən yaxşı alternativ və belə deyə, yaxın tranzit yolu Azərbaycan vasitəsi ilə. Yəni, burada həmçinin gələcəkdə nəzərdə tutan Zəngəzur dəhlizinin açılması da çox böyük bir əhəmiyyət kəsb edəcəkdir. Və tranzitdən əlbəttə ki, ölkəmizə əlavə büdcəmizə həm tranzit valyutası, həm müəyyən vergilərdən daxil olma, həmçinin vasitəçilik mən deyəndə nəyə nəzərdə tutunum? Yəni, bizim sahibkarlar subyektləri İran məhsullarını Avropaya çatdırmaqla, belə deyə, Azərbaycana gətirib Avropaya çatdırmaqla,
artırmaqla gəlir əldə edə biləcəklər. Bəy, hal-hazırda dediğiniz kimi iki ölkə arasında ticari dövriyə 400 milyon dollar civarındadır, amma bunun 90%-dən üstü yalnız idxaldır. Yəni ona 1 milyard dollar oldu. Yenə də əsas burada qazanan İran olacaq. Bəs elə yaxın günlərdə elə bugündən etibarən bir toplantı keçiriləcək həm bizim və İranın iş adamları. Nə etmək lazımdır ki, ixrazda bizim rolumuz artsın? Bu mümkün olacaq mı? Ümumiyyətlə qeyd etmək istəyirəm ki, 2009-dan 2017-ci ilə qədər baxmayaraq ki, İranla bizim ən böyük quru sərhədimiz var, 800 km, 790 km-ə yaxındır. İranla bizim ticari dövriyyəmiz 4-cü yerdədir. Yəni Türkiyə, Rusiya, hətta Gürcüstandan sonra 4-cü yerdədir və uzun müddət 220 milyon dollar civarını ötməmişdir. Burada bir yanaşmada mən qeyd eləmək istəyirəm. Ümumiyyətlə, İranla olan ticarət dövriyyəmiz, belə deyək, mən hesab edirəm ki, qeyri-rəsmi dövriyyə, rəsmi dövriyyədən qat-qat üstündür. Burada mən nəyi vurğulama? 2019-cu il statistikasına əsasən, ölkədən, Azərbaycandan 5 milyondan yuxarı turist, insan, yəni başqa ölkələrə turizm səfər etmişdir. Onların 2 milyon yarımı İranın belə deyə, payına düşür. Bu nə deməkdir? Yəni, o insanların orada ticarət və hansısa məhsulları belə gətirməyi qeyri-rəsmi bir ticarət dövrəsinin. Yəni, onlar qeydət alınmır, çünki şəxsi istehlak vasitəsi kimi onlar bunu gətirir. Bildiyiniz üçün bizim cənub bölgəmizdə daha tez-tez bu proseslər baş verir insanlar və o qeyd etdiyim 2 milyon yarım insanın 30% ticarət üçün, digərləri müalicə və digər belə deyək, hallar üçün İrana səfər edirlər. Yəni, onu qeyd etmək istəyirəm ki, 400 milyon olan bu rəsmi dövriyə, faktiki dövriyə o 400 milyondan daha çox olubdur həmişə və bunu hətta rəsmilər də vurguladılar ki, mən hesab edirəm ki, bu 700 milyon dolların civarında əgər 2 milyon insan ildə səyahət edilirsə İrana və onların hərəsi belə götürür, minimal belə deyə, 300 dollardan orada vəsait xərcləyirsə, əlbəttə ki, yenə qazanan İrandır bu ticari dövriyyəsindən. Biz çalışmalıyıq ki, bu qarşılıqlı bizim mənfi saldomuzu belə deyə, tənzimləyək və bizim də müəyyən İrana belə deyə, ixraz imkanlarımız artsın və bunun üçün müəyyən müqavilələr, dövlətlər arası müqavilələr həyata keçməlidir. Ola bilər SWOT bir müqavilə imzalansın ki, yəni müəyyən vergi güzəşləri və ya gömrük rüsumları güzəşləri vasitəsilə ölkəmizdən də İranına ixraz imkanları araşdırılsın və hansı məhsulların daha çox ixraz etmə imkanları varsa, onlar əlbəttə araşdırılmalıdır. Təşəkkürümüzü bildiririk sizə. Minnətdarıq stüdyomuza gəldiyinizə görə, Eyüb bəy. Təşəkkür, minnətdarıq. Belə deyəli izləyicilərimiz, əlbəttə ki, bu qərarın sonrakı mərhələdə ölkələrə necə təsir göstərəcəyi ilə bağlı danışdıq. Bəzi yeni məlumatlar var, onları da diqqətinizə çatdırmaq istəyirik. Biz NATO-ya deyil, Avropa İttifaqına üzv olmağa cəhd göstərəcəyik. Bunu Moldovanın baş naziri Euronews-a müsahibəsində bildirib. Onun sözlərinə görə, Moldovanın konstitusiyasında neytrallıq prinsipi yazılıb və biz NATO-ya üzvlüyə deyil, Avropa İttifaqına daxil olmağa cəhd edəcəyik deyə açıqlama verib və qeyd olunub ki, bu istiqamətdə də artıq müraciətlər edilib. Və Beynəlxalq Valyuta Fondu Ukraynaya 1,4 milyard dollar civarında bir yardım ayırmaq istəyir və bu yardımlar infrastrukturun yenidən qurulmasına təhkim olunacaq və yeri gəlmişən elə Rusiya-Ukrayna müharibəsindən sonra dünya bazarlarında qızılın qiyməti yeni bir rekord artıq təsdiqləndi və 2064 dollara hər unsiya üzrə artıq bu qiymət metal satışa çıxar. Gümüşün qiymətində də artımlar var. Prezident İlham Əliyev martın 9-unda, yəni bugün Böyük Britaniya Baş Nazirinin Azərbaycan üzrə ticarət elçisi xanım Baronessa Emma Nicholson-ı qəbul edib və bu barədə prezidentin mətbuat xidmətindən məlumat verilib. Xəbərləri diqqətinizə çatdırdıq, rəsmi yeni bir xəbərin yoxdursa, bir sujetimiz də var, xüsusilə də insanları narahat edən məqamlardan biri də dünyanın bir çox yerində animasiya filmləri çəkilsə də Azərbaycanda keyfiyyətli animasiya filmləri hazırlanmır, səbəb nədir? Problem maliyyə yoxsa yaradıcılıqla bağlı problemlərdir. Son dövrlərdə ölkəmizdə hansı animasiya filmləri hazırlanıb? Əməkdaşımız Leyla bu mövzu ilə bağlı maraqlı sujet hazırlayıb. Gəlin izləyək. Necə qədimdir bura, həyat burdan başlayır. İnsan şəklə çevrilib, qayalarda yaşayır.
Yerli animasiya filmlerini sosial platforma üzerinden aktarışa verdiyi de sayının az olduğunu görürük. Elə baxış göstericileri de saya uyğun olarak minimaldır. Maksimal baxış sayı isə 50.000'dir. Bəs yerli animasiya filmlerinin bu kadar az izlenmesinin səbəbi nədir? Azərbaycan multiklerine baxmır, ancaq Türkiye'nin. Niye? Marağı onadır. Ama ki belə pisdir də yani. İstəyirsiniz Azərbaycan mı? Bəli. Yaxşı multiklər çəkilsə dil danışığında da yani problemler olur da türk dilində danışır. Bəli, bir iki üç dənəsinə baxmışam. Ama daha çox hansılarına baxırsın? Daha çox türk dilində. İstəyirsən Azərbaycançı olsun? Bəli, istəyirəm. Həmişə xaricəyə baxırlar eləyirlər. Çox dilləri başa düşmürlər də. İstəyirdim ki olsun ki, yani öz dilimizi, məsələn mənim nəvəm danışır, çox vaxt türk dilində danışır. Evet, nəmlə belə danışır da. Mən istəyirəm ki təmiz Azərbaycan dilimizi unutmayağım da. Niyə də xaricilərdən geri qalaq ki? Biz də istəyirəm ki, əlbəttə ki inkişaf eləyək. Animasiya filmlərinin vacib funksiyası uşaqların tərbiyəsində böyük rol oynamasıdır. Milli ruh və milli musiqi animasiyalar vasitəsilə yeni nəslə ötürülür. Odur ki, animasiya filmlərinin istehsalını gücləndirmək artıq zəruri hal alır. Cizgi filmi böyük komandanın işi hesabına, zəhməti hesabına hazırlanır. Ona görə burada insan resursu, insan faktoru önəmlidir. Kompüter abonelik da lazım, ama bu ikinci plandır. Əsas komanda olmalı. Komandanın işləməyi üçün bir cizgi filmdə maliyyə lazımdır, vəsait lazımdır. Ona görə bir mənalı olaraq animasiya filmlərimizin istehsalı üçün problem öncə maliyyədir. Amma dövlətlə bərabər özəl sektorla maraqlı olmalıdır. Gərək obraz sevilsin, tanınsın, uşaq onu çox istəsin ki, sponsorlar da orada öz reklamlarını eləsin ki, bizim studiyalarda ondan qazanc əldə edib növbət filmi çəkə bilsin. Bu indiki mərhələdə mümkün deyil, çünki film istehsalına üçün gərək bazı olsun. 3D animasiyalarda, çizgi filmlərində personajlar, modellər hazırlanır, əhvalatlar dəyişir. Yəni bu istehsalı sürətləndirə bilər, ona görə seriallara üstünlük verilməlidir ki, daha çox çizgi filmlər çəkilə bilsin. Görünür, problem bazadadır. Məsələn, qonşu Gürcüstanda 19 animasiya mərkəzi var. Türkiyə, Qazaxıstan və Rusiyada animasiyaların istehsalı yüksək səviyyədədir. Sektor inkişaf etdikcə dünyada animasiya studiyalarının da sayı çoxalır. Buna görə də hazır kadrlara ehtiyac artır. Bu ehtiyacı qarşılamaq üçün bir çox ölkələrin universitetlərində animasiya üzrə müxtəlif ixtisaslar yaradılıb. Burada müxtəlif iş prosesi olur və hər insan öz işini görür ancaq. Və maliyyə də bura necə cəlb olunur? Tutalım ki, bir ay ərzində animasiya bitməlidirsə və bu animasiyanın bitməsi üçün bir ay ərzində tələb olunan işçi sayı və onlara ayrılacaq maliyyə hesablanacaq. Burada vacib rol işçilərin hansı funksiyası nədirsə ona görə bölünür. Tam art direktor aldığı maaşla faza fişik deyilən bir termin var animasiyada, hansı ki orta kadrlar çəkir, oyunla eyni deyirlər. Onun qiyməti daha ucuzdur, məsəl üçün, bu bilsin ki, biraz baxadır. Məşhur Tangled animasiya filmi 260 milyon, Tarzan filminin hazırlanması isə 130 milyon dollara başa gəlib. Yəni, dünyada bu sahənin inkişafı üçün kifayət qədər vəsait ayrılır. Ancaq bizdə sektorun inkişafı üçün yetərli maliyyə dəstəyi yoxdur. Cizgi filmləri əslində qiyməti onun senarisinə, personajların sayına görə fərqlənir. Amma ortalama 6-7 dəqiqəlik cizgi film üçün haradasa 30 min manatdan başlayan qiymətlərdir. Görünən odur ki, yerli animasiya filmlərinə tələbat formalaşmayıb. Mövcud vəziyyətdə hazırlanan filmlər hətta ölkə səviyyəsində belə sektorun inkişafında rol oynaya bilmir. 5-6 ay lazımdır ki, bir cizgi film istəsən olsun. Amma biz indi daha çox texnik tərəfdən rahat cizgi filmlərinin üstünü veririk bu dəqiqə. Çünki çoxlu çəkilsin də, yəni keyfiyyətli bir cizgi film əgər bir il ərzində istehsal olunsa, 5-6 ay gəlin tutursa özündə, bunun yayımı, yəni uşaqlar bunu görməyəcək də ekranlarda. Fikirləşin ki, il ərzində bir film, bir cizgi filmi 6 dəqiqə, yəni çox aşağı. Ona görə bu dəqiqə üstünü veririk texnik tərəfdən rahat hazırlana bilən kəmiyyətli cizgi filmlərinə. Bakının bir küncündə qədim bir məhəllə var. Heç kəsin fikir vermədiyi Balta məhəlləsi. Təbiidir ki, animasiya filmləri təkcə uşaqlar üçün deyil. Dram, komediya və fantastika janrlarını özündə birləşdirən müasir Azərbaycanın ilk professional animasiya serialı Balta 2018-ci ildə yayımlanıb. Baş qəhrəmanın bir baltaya sap olmaq üçün atıldığı sərgüzəşlərin ömrü isə cəmi 10 seriya çəkdi.
Bu 10 bölümün olmasının əsas məqsədi o idi ki, biz pul resursumuzu bilirdi və bilirdi ki, bu pul resursu burada qurtaracaq. Ona görə ki, 10 bölümlü nəzərdə almışdıq. Biz gözləyirdik ki, dövlət qurumlarına hansısa bizə maddi dəstək olar. Amma hər hansı bir maddi dəstək gəlmədiyi üçün də elə planladığımız kimi özəl sektorun təşəbbüsünü 10 bölümdə yekunlaşdırdıq. Amma dediyim kimi də, yəni burada önəmli olan maliyyə resurslarının bir araya gəlməsidir. Düzgün ekosistem formalaşanda, tələb təklif üzərinə bazar formalaşanda, xüsusən kino və animasiya sahəsində, onda bəli, biz daha yaxşı işlər eləməyə düşünürük. Qeyd edək ki, dünyada animasiya filmləri üçün ayrılan büdcə fərqlidir. Belə ki, dəqiqəsi 3-7 min dollara başa gələn aşağı büdcəli filmlər də mövcuddur. Peşəkar animasiya filmlərinin hazırlanması isə hər dəqiqə üçün minimal 10-20 min dollar vəsait tələb edir. 20-50 min dollar 3D animasiyasının hazırlanması üçün minimal məbləğdir. Yüksək səviyyəli 2D və 3D animasiyaları üçün isə 50-100 min dollar maliyyə lazımdır. Yeri gəlmişəm, Rusiya-Ukrayna müharibəsinə dair Avropa və Ukraynanın özündə artıq cizgi filmlərini çəkməyə başlayıblar. Amma Azərbaycan 44 günlük bir müharibədən qaliblə çıxdı, amma belə bir cizgi filmlərini, belə bir animasiya filmlərini biz hələ müşahidə edə bilmirik. Onu da nəzərə alaq ki, artıq dünya əhalisi Rus filmlərinə baxmaq istəmirlər və bu baxımdan da biz də bu bazarı müəyyən qədər inkişaf elətdirə bilərik. Belə dəyərli izləyicilərimiz, verilişimizin ikinci hissəsində də çatdıracaqlarımız bunlardan ibarət idi. Əlbəttə ki, az sonra yenidən görüşəcəyik, amma ilkin olaraq AR24-də xəbər zamanıdır.